Mənim anam olmadıqdan heç kim mənə paltar almır. Bir də anam idi alan, o da türmədədir, yəni heç kim mənə paltar almır. Balaca Nihadın anası Mehriban Səmədova artıq 3 ildir ki, ondan uzaqlardadır. Mehriban xanım 5 illik həbs həyatına məhkum olub, artıq 3 ildir ki, 4 saylı cəza çəkmə məntəqəsində azadlığa çıxacağı günü gözləyir. Nihad Səmədzadə isə 3 ildir ki, ana sevgisindən, qayğısından uzaq qalıb, o nənəsinin himayəsindədir. Balaca Nihadın bir arzusu var, anasının tezliklə azadlığa buraxılaraq yanına gəlməsi. Mənim anam həbsxanadadır. Mənim anama 5 il həbs veriblər. Mənim anam 3 ildə həbs yatır. Mənim anama kömək edin. İlham Əliyev, nə olar? Mənim anama kömək et. Mehriban xanım, sizdən kömək istəyirəm. Mənim anama kömək edin. Mənim anam olmadıqda mənə nənəm baxır. Onun qəmirliyinə götürülmüşəm. İlham Əliyev, Mehriban xanım, sizdən kömək istəyirəm. Səmədov Mehriban Mehman qızı 4 saylı cəza çəkmə müəssisəsindədir. Pensiyar xidməti Ceyhun müəllim. Xahiş edirəm ki, mənim anamı bıraxasınız. O cəzasını 3/2 hissəsini çəkib. Mən Nihatın nənəsiyəm, Hüseyin və Züleyxa Aşılı qızı. Mən neçə illərdir bu uşağa özüm baxıram. Hal-hazırda özüm xəstəyəm, baha bilmirəm. Xahiş edirəm bu uşağı nəzərə alasınız, kömək eləyəsiniz. Mehriban xanımdan, İlham Əliyevdən kömək istəyirəm. Kömək istəyirəm ki, bunun anasına çıxa, gələ, özü baxa. Uşaq özü oxumaq istəyir. Mənim imkanım yoxdur ki, bunlara baxam. Mən özüm xəstəyəm, baxa bilmirəm. Xahiş edirəm sizdən ki, bu uşağı nəzərə alasınız. Hal-hazırda koronavirusə hamıya kömək edirlər. Bu uşağı da nəzərə alın, buna da kömək eləyəsiniz. Mən tez-tez soruşur ki, anam açan çıxacaq, anam açan çıxacaq. Mən ona heç bir cavab verə bilmirəm ki, açan çıxacaq. Kömək əlinizi əsirgəməyin, hamıya kömək eləyirsiniz, buna da eləyin.